Jetor X90 Plus bu maşın 7 yerlik bir əfsanədir. Avtomobillə sizi daha geniş tanış edə bilərik. Yalnız bunun üçün Babək prospektində Jetor Azərbaycan salonuna gəlmək lazımdır və yaxud da aşağıda gördüyünüz telefonlarla əlaqə saxlaya bilərsiniz. Mövzumuz çox aktualdır. Yol ayrıcını necə keçməliyik? Yol ayrıcını keçərkən nələrə diqqət etməliyik və yol ayrıcında biz hansı hallarda cərimə ola bilərik? Bu barədə danışacağıq. Jetor, gələcəyə toxunmağı sevənlər üçün. Jetor X90 Plus 54.700 manata satışdadır və 2024-cü il modelinə aiddir bu qiymət. Sadəcə olaraq 2023-cü ildən qalan avtomobillər də var ki, onlara 5% güzəş tətbiq edilir. Bunun üçün Jetor Azərbaycana müraciət edib daha ətraflı məlumatlar ala bilərsiniz. Yol ayrıcının keçmə qaydalarından danışırıq. Bildiyiniz kimi bu xətanın İnzibati Xətalar Məcəlləsində cəzası 60 manat 3 bal idi. Ancaq bir neçə ay əvvəl qərar dəyişildi, qanuna dəyişiklik edildi. 80 manat 3 bal yazılır. Yol ayrıcının keçilməsi qaydaları İnzibati Xətalar Məcəlləsinin 327.2-ci maddəsi ilə yazılır. Yol ayrıcının keçilməsi qaydaları ilə bağlı yol hərəkət haqqında qanunda ətraflı izahat verilir. Və bəzi insanlar bunu bəzən ya anlamaq istəmir, ya da məqsədli şəkildə bu qaydanı pozurlar. Qarşıda sıxlıq varsa və siz yol ayrıcına daxil olub, bu sıxlığı daha da şiddətləndirirsinizsə, deməli, yol ayrıcına daxil olmaq olmaz. Və yaxud da 4 yol ayrıcıdır, nizamlanmayan yol ayrıcıdır, siz sağdan gələn nəqliyyat vasitələrinə yol vermirsiniz, yenə də həmin xətanı törədirsiniz. Dairəvi hərəkət təşkil olunmuş yerdə qayda pozursunuz, yenə də yol ayrıcının keçilmə qaydası pozulur və siz burada 80 manat 3 bal cərimə olunacaqsınız. Bizim narahat olduğumuz əsas məsələ yol ayrıcının keçilmə qaydasını pozaraq sıxlıq yaradan insanlardır. Misal olaraq, Zərifəliyeva küçəsi ilə Bülbül küçəsinin kəsişmə nöqtəsini qeyd edim, sahil metrosunun qarşısı. Təsəvvür edirsiniz, Neftçilə prospekti istiqamətinə Bülbül küçəsi ilə hərəkət edən sürücülər, yəni nəyinsə xəstəliyidir, nəyinsə əlamətidir, hər halda yəni normal bir davranış deyil, yəni adamlar yol ayrıcına daxil olurlar və daxil olarkən görürlər ki, Neftçilə prospekti ilə kəsişmədə svetoforun qırmızı işığıdır. Yəni, yaşıl yansa yenə də dərd yarıdır. Daxil olursan ki, onsuz da qabaqda yaşıl yanır, hərəkət axın olacaq və biz davam edəcəyik. Amma qırmızı yana-yana bu adamlar daxil olurlar o zolağa və Zərifəliyeva küçəsi ilə gələn ən azı 4 zolağın ikisini zəbt edirlər. Bəzən üçünü zəbt edirlər ki, siz ən axırıncı, ən sağ zolaqdan, sahil metrosu tərəfdən olan zolaqdan, bir zolaqdan hərəkət edib irəli gedə bilərsiniz. Belə hərəkətlər mən təəssüflə bunu qeyd edirəm ki, əksər hallarda sizin arxanıza deyilən nalayiq ifadələrlə yadda qalır. Bu, ən yaxşısıdır. Ən pisi də odur ki, siz cərimə oluna bilərsiniz. Amma çox təəssüflər olsun ki, bu cərimələr mütəmadi tətbiq edilmir. Mən əminəm ki, cərimələr istisnasız tətbiq edilsə, o zaman əmin olun ki, heç bir sürücü bu xətanı törətməyəcək. Xüsusən, svetoforlar işləməyəndə, hər hansı bir xəta baş verəndə, yəni deyək ki, svetofor yanıb sönən rejimdədir. Sarı işıq yanıb sönür, işləmir. Yəni burada da nizamlanmayan yol ayrıcıdır. Üstünlük sağdadır. Sadəcə hərəkət intensiv olur deyə, sağdan da gələn nəqliyyat vasitələrinin sayı çox olur deyə, düzünə gedənlər onlara yol vermir. Aləm də dəyir bir-birinə. Yenə də təsəvvür edin ki, biz şuurlu insanları idarə etmək üçün mütləq həmin əraziyə bir yol polis əməkdaşı gəlməlidir. Amma yol ayrıcının keçmə qaydalarını hamımız bilməliyik, buna əməl etməliyik. Sanksiyası kifayət qədər ağırdır, 80 manat indiki dövr üçün çox böyük bir məbləğdir. Yəni, siz buna adi bir hal kimi baxmayın. Sarı torlar çəkilib, buna da artıq əhəmiyyət verən yoxdur. Düzdür, torun keyfiyyəti də yoxdur, artıq silinib gedib. Amma istənilən halda svetoforla, yolla sürücü kontakt olmalıdır, baxmalıdır, şəraiti dəyərləndirməlidir ki, mən keçsəm yolun ortasında qalacam, qalmayacam. Sağdan gələn maşın var, yoxdur, dairəyə daxil olmuşam, kim kimə yol verməlidir? Bunları əzbər bilməliyik və bu qaydaları pozduqda ən yaxşı halda cərimələnirik, ən pis halda isə ağır qəzalar, ağır faciələr baş verə bilər. Bunlardan qorunmaq üçün nə etməliyik? Ancaq qaydalara əməl etməliyik. Yeni bir başlanğıc, yeni bir təcrübə və yeni bir dünyaya açılan pəncərə kimidir. Jetor, gələcəyə toxunmağı sevənlər üçün.